Salam, hörmətli izləyicilər, hər kəs xoş gördük. 23 iyul 2024-cü il. Buyurun, baxın, dəyərli izləyicilər. Gördünüz bu qara, yanı balalı mal satılır. Mal sahibi dediyinə görə 5 gündə doğub, altındakı bala erkək baladır gördüyünüz kimi. Mal sahibi deyir, hal-hazırda yağlı südü var, sakit maldır. Hal-hazırda zəif yemlənməklə 10 litr səhər axşam kevniyə süd verir. Mal sahibi deyir, yaxşı yemlənsə 15-16 litr süd verən maldır. Buyurub baxa bilərsiniz. Gördüyünüz kimi sağımı rahatdır, sakit maldır, fağır maldır. Gördüyünüz bu malın qiymətin 2750 manata deyir. Aşağı yeri var.